Salam gənclər, MAQ-in yeni buraxılışından hər birinizi salamlayırıq. Bildiyiniz kimi 2023-cü il may ayının 10-da ümumili lider Heydər Əliyevin anadan olmasının 100 ili tamam olur. Elə bu münasibətlə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev də 2023-cü ilin Heydər Əliyevli olması ilə bağlı sərəncam imzaladı. Bu münasibətlə ölkəmizdə müxtəlif tədbirlər, festivallar keçirilir. Biz də bugün Bakı Gənclər Mərkəzində Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi, həmçinin Gənclər Fondunun birgə təşkilatçılığı ilə həyata keçən Azərbaycan D də adlı Gənclər Konferansındayıq. Gəlin bu tədbirlə daha yaxından tanış olaq. Lider təkcə ölkəmizin banisi deyil. Onun ideyaları dinamik yaşayır. Onlar dialektik, yəni inkişaf edir. Bilirsiniz, Ulu Öndər artıq 20 ildir bizi ilə deyil. Amma onun fikirləri, yəni bu gündə müasir səslənir. Biz Azərbaycan deyəndə qələbəmizi yada salırıq. Azad edilmiş torpaqları yada salırıq. Bu qələbənin özündə də Heydər Əliyevin payı çox böyükdür. Və mən bir də onu demək istərdim ki, və çıxışımda da onu dedim ki, Ulu Öndərin bütün çıxışlarında gənclərə aid sözlər olub. Onlar çox anlamlı, çox sadə və ona görə də çox müdrikdirlər. Və Ulu Öndərin bir sözünü bir də qeyd etmək istərdim ki, biz bugünkü gəncləri nəyə və necə öyrətməyimizdən bizim sabahımız ondan asılıdır. Bizim alışdığımız konferanslardan, rəsmi tədbirlərdən bir balaca fərqlənir. Fərqli olan nədir? Tədbirin rəsmi açılış hissəsində yekunlaşandan sonra komandalar ideatom müsabiqəsinə qatılacaqlar. Bir komanda quruculuğu yarışmasıdır bu. Və ideatom müsabiqəsində Azərbaycan üçün önəmli olan, prioritet olan 6 əsas istiqamət üzrə Ulu Öndər Ümumi Lider Heydər Əliyevin gördüyü işlərlə bağlı uşaqlar təqdimatlar hazırlayacaqlar gənclər və həmin o təqdimatları təqdim eləyəcəklər. Burada məqsəd nədən ibarətdir? Gənc nəsil Ulu Öndərin Azərbaycan üçün, bugünkü müasir Azərbaycanımız üçün gördüyü işlər haqqında daha da çox məlumat əldə eləsinlər, bilmədikləri yeni məlumatları öyrənsinlər və bunları bir-birinə paylaşsınlar. Çünki bu bizim dövlətçiliyimiz tarixində ümumi liderin hakimiyyətdə olduğu dövr elə bir dövrdür ki, Azərbaycan həqiqətən də bir dövlət olaraq, bir xalq olaraq çox enişli yoxuşlu yollardan keçib və bu enişli yoxuşlu yolları gənc nəsil bugünkü gündə bilməlidir və bunu dərk eləyib öz gələcək inkişaf istiqamətlərini seçməlidir. Tədbirin əsas önəmi məhz Ulu Öndərin həyat yolu və eyni zamanda onun gənclər siyasətinin banisi olaraq gənclər siyasətinə verdiyi dəyər, onun bugün Azərbaycan gənclər siyasətinin istər vətənpərvərlik ruhunda yetişməsi, istər onun gənclərimizin tutduğu yol, hər bir məhz Ulu Öndərin zamanında qoyduğu, imzaladığı sərəncamlar onun qoyduğu yoluydu. Və o hər zaman istəyirdi ki, Azərbaycanın bütün sahələrində gənclərimiz inkişaf etsin və bu gündə həmin çox şadıq ki, məhz Ulu Öndərin qoyduğu yolu gənclərimiz davam edirlər. Mərkəzimizdə bugün ümumili lider Heydər Əliyevin anadan olmasının 100 iliyinə həsr olunan Azərbaycan deyəndə Gənclər Konferansı baş tutdu. Konferansın birinci hissəsində rəsmi çıxışlar səsləndirildi, ikinci hissəsində isə ideyaton layihəsinə keçid alındı. Gənclər müxtəlif mövzularda öz layihə ideyaları ilə çıxış etdilər. Rəsmi hissədə Profesor Misir Mərdanov ümumili lider Heydər Əliyevlə bağlı öz xatirələrini gənclərlə bölüşdü. Ümumili lider Heydər Əliyev, hansı ki, fevral ayında ikisində Gənclər Günü kimi qeyd olunması üçün Azərbaycanda bir sərəncam imzalayıb və bu gənclərimizə verilən böyük bir dəyərdir. Gələcəyimiz üçün atılan bir addım idi. Bizlər böyüdük, kimisi zabit oldu, kimisi müəllim oldu, kimisi idmançı olaraq bayrağımızı üstlətlərə qaldırmağa addımlar atdıq. Bir Azərbaycan gənci olaraq, bir zabit olaraq, döyüşçüsü olaraq Azərbaycan xalqına, vətənimə, millətimə, dövlətimə xidmət etdiyim üçün və bir
zərrə qədər də bir faydam varsa, bu mənim üçün çox bir qürur vericidir. Bugün üçün də biz ərazi bütövlüyümüz uğrunda şəhidlərimizi qurban verdik. Neçə-neçə qazilərimiz oldu. Biz bu vəziyyətimizdə belə Azərbaycanın istənilən çətin vəziyyətinə düşməsini heç vaxt arzulamırıq. Çətin vəziyyət düşdüyü anda gələcəyimiz üçün yenidən öz canımızı, qanımızı əsirgəmədən bu döyüşlərə qatılmağa hazırıq. Azərbaycanın, vətənimizin, millətimizin, Azərbaycanın qorunması, müdafiəsi əmrinə həmişə hazırıq. Fəxr eləyirəm ki, bugün bu konfransda iştirak elədik. Biz bugünləri Heydər Əliyevin həyat yolunu öyrəndik, onu dövlətimiz üçün, gənclərimiz üçün verdiyi töhfələrdən bəhs etdik. Birazdan ideaton yarışı olacaq və biz bu yarışda öz gənclərimiz olaraq, öz bilik bacarıqlarımızı komanda işimizə ortaya qoyacaq və biliklərimizə bilik atacaq. Bugün belə möhtəşəm və böyük tədbirdə biz iştirak eləmək, hətta yaxından təşkilatçılıqda Zəngilan Könüllər Qrupu olaraq iştirak eləmək bizim üçün çox qürur verici bir hiss oldu ki, işğaldan azad olunmuş torpaqların, belə deyək də, onların qayıdış könüllüsüyük və bunların əlimizdən gələn hər bir töhfəni veririk və bu cür nadir və natiq şəxsiyyətin, ümumi liderin bağlı tədbirlər keçirilməsinə və bu tədbirlərdə yaxından iştirak etməyimiz həqiqətən bir gənc olaraq çox qürur verici hissdir. Mən də çox şadam ki, bugün bu gənclər toplantısının bir üzvü oldum. Niyə şadam? Bugün burada Gənclər və İdman Naziri müavini İndira xanım danışdı, necə də Misir Mərdanov çıxış elədi, Fərid müəllim çıxış elədi və öz çıxışlarında daha çox, bu dəfə daha çox səmimi oldular və Heydər Əliyevlə onlar bir yerdə işləmişdilər. Bizə Heydər Əliyevdə bilmədiyimiz nüansları danışdılar, onun həyatından, fəaliyyətindən. Həqiqətən bir daha gördüm ki, Heydər Əliyev niyə Heydər Əliyevdir və bugün niyə ümumi lider olaraq biz onu anırıq və məncə bugün burada olan həmin o yüzlərlə gənclərin biri olduğum üçün özümü çox şanslı hesab etməliyəm. Bugünkü tədbir həqiqətən bütün Azərbaycan gənclərinə maraqlı olan konfranslardan dedim, gənclər konfranslarından biri idi. Konfransda bölüşülən məlumatlar hansı ki, Heydər Əliyevin ictimai sosial fəaliyyəti, ümumiyyətlə siyasi fəaliyyəti haqqında məlumatlar bütün gəncliyə lazım olan məlumatlar idi, faktlar idi. Hansı ki, Misir Mərdanovun hazırladığı prezentasiyada verdiyi məlumatlar, daha sonra Gənclər və İdman Nazirliyinin müavini İndira xanımın verdiyi məlumatlar bütün gənclər üçün maraqlı faktlardır. Bütün gənclər məncə bu şanslardan, bu konfranslardan istifadə edib, buradakı iştiraklarından istifadə edib məlumatlanmalıdırlar ki, necə deyirlər, bugünkü gənclik Azərbaycanın gələcəyidir və gələcəkdə biz ölkəmizi həm xaricdə, həm də öz dövlətimizdə belə təmsil etdiyimizdə biz keçmişimizi, xalqımızın, yəni xalqımızın müstəqil Azərbaycanın möhkəm dayaqlarını qoyan şəxslərdən başlamalıyıq. Gələcəyə doğru belə deyim addımlamalıyıq və gələcək də necə deyim bizim gənclərin əlindədir. Bildiyiniz kimi, hər bir xalqın milli azadlıq və istiqlaliyyət tarixində mühüm rol oynayan, xilaskar rol oynayan dahi insanlar var. Həmin dahilər həm mənsub olduqları xalqa arxasını aparıb, onların ən taleyüklü məqamlarında qalib rol oynamışlar. Azərbaycan xalqının ümumili lideri Heydər Əliyev də müasir dünya tarixinə parlaq və silinməz iz qoymuş böyük şəxsiyyət, fitri istedad sahibi, qeyradi zəka sahibi, müdrik dövlət xadimi kimi düşmüşdür. Biz bugün fəxr edirik ki, biz Azərbaycan gənci, Azərbaycan vətəndaşıyıq və ümumili liderimizə miras qoyduğu dövlətin daşıyıcıları olduğuna görə, onun davamçıları olduğuna görə böyük fəxarətçisi duyuruq. Ki Heydər Əliyevin həyat və fəaliyyətinə həsr olunan bu konfransın məhz gəncləri əhatə etməsi olduqca önəmli və düşünülmüş bir addımdır. Çünki biz hal-hazırda müstəqil və kifayət qədər güclü bir ölkədə yaşayırıq. Deməli ki, bizim belə deyim, Azərbaycanın siyasi təməli düzgün qoyulub və bu siyasi təməl məhz Heydər Əliyev tərəfindən qoyulub və biz gənclər olaraq əgər bu yolu düzgün davam etdirmək istəyiriksə, onun həyat və fəaliyyətini bilməli və hər bir belə deyim, onun sahədə göstərdiyi xidmətlərdən yararlanmalı, öyrənməliyik.
lider Heydər Əliyevin 100 ili münasibəti ilə təşkil olunmuşdur. Fərid müəllim, İndira xanım və Misir müəllimin təşkil etdiyi və danışıq apardığı bu tədbir çox maraqlı oldu. Ümid edirəm ki, belə tədbirlər Azərbaycanda daha çox olar və biz gənclər Heydər Əliyevin davamçıları bu tədbirlərdə sevə-sevə iştirak edərik. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi, həmçinin Gənclər Fondunun birgə təşkilatçılığı, Dənizkənarı Bulvar İdarəsinin dəstəyi ilə həyata keçirilən Gənclər Festivalındayıq. Qeyd etmək istərdik ki, bu Gənclər Festivalı ümummilli lider Heydər Əliyevin andan olmasının 100 ilinə həsr edilib. Gəlin bu Gənclər Festivalında daha yaxından iştirak edək. Tədbir deməli Gənclər Fondu tərəfindən təşkil olunan Ulu Öndərin 100 illiyinə aid növbəti silsilə tədbirlərdən biridir. Bilirsiniz ki, Ulu Öndərin doğum gününün 100 illiyi münasibəti ilə ölkə üzrə çoxlu sayda tədbirlər keçirilir və növbəti tədbirlərdən biri də sözsüz ki, gənclərə aid olmalıydı. Çünki Ulu Öndərimiz həmişə gənclərin dostu olmuşdur, həmişə gəncləri yüksəkdə tutmuşdur və gənclərimizlə həmişə fəxr eləmişdir. Və məhz buna görə də biz bugün bu gözəl bir Bakının gözəl bir məkanında, bulvarda biz bu Gənclər Festivalını təşkil etdik gənclər üçün və artıq gördüyünüz kimi elə ilk növbədə də biz gənclərlə əlaqədar, gənclərə göstərməklə əlaqədar Ulu Öndərin həyat və fəaliyyətini əks etdirən stendlər yaratmışıq və bu stendlərdə Ulu Öndərin ayrı-ayrı vaxtlarda gənclərlə görüşü, onlarla onun fikirləri ilə əlaqədar biz güşə düzəltmişik və gənclər gəldikcə onlarla tanış olurlar. Hazırda Davam Gənclər Hərəkatının stendindəyik. Yanımda Adəm var. Adəm, istəyərdik ki, stendiniz haqqında məlumat verəsiniz. Salam. Bu günləri biz ümumili lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş Gənclər Festivalındayıq və Davam Gənclər Hərəkatı olaraq burada bir çox gəncə öz stendimiz haqqında məlumat veririk. Hansı ki, bizim stenddə gördüyümüz kimi bayraqlar var. Hansı ki, bu bayraqlar bizim komandalarımıza aiddir. Alfa komandası, Beta komandası, Zeta, Delta və Gamma komandası. Bu komandalar müəyyən müddət ərzində, bir həftəlik olsun, 5 günlük olsun, müəyyən bölgələrimizdə, düşərgələrdə gənc lider kimi formalaşmaq üçün iştirak edirlər. Hansı ki, 5 komanda da müxtəlif sayda gənclər olur və onlar öz disiplinli formada sosiallaşmağa, öz bilik və bacarıqlarına daha da üstünlətməyə yönümlü tədbir, təlim və s. yarışlarda iştirak edirlər. Həmçinin bizim partilərimiz də olur, yəni əyləncəli vaxtlarımız da çox olur. Gənclər həm əylənir, həm öyrənir. Əsas məqsədimiz gənclərin boş vaxtlarında, açdə vaxtlarında bizim təşkilata qoşularaq antinarkomaniyanı təbliğ etmələridir. Biz hər zaman gənclərə səslənməliyik ki, sağlam həyat tərzini nümunə sürməliyik, hər zaman sağlam olmalıyıq və bütün yan yörəmiz hər bir kəsə də antinarkomaniyanı təbliğ etməliyik. Narkomaniyanın nə olduğunu başa salmalıyıq, nə qədər pis olduğunu, hətta öldürücü olduğunu belə izah etməliyik. Biz hal-hazırda DVC-nin bir sahibkarlıq proqramımız olan Yusink sahibkarlıq proqramının stendindəyik. Hal-hazırda çox həyəcanlıyıq, çünki gənclər yaxınlaşırlar və artıq bizim təşkilat barədə və proqramlarımız barədə məlumatlar əldə etmək istəyirlər. Biz də gənclərlə bir yerdə onlara müxtəlif hədiyyələr veririk. Hətta bizim bir debat və natiqlik oyunumuz var. Hal-hazırda o oyunlarımız birazdan başlayacaq. Bütün gənclər də stendimizə dəvət edirik və maraqlı anları bizə bölüşməyi çağırırıq.
Biz könüllülük müddətində gömrük işinə yaxından tanış oluruq və hər bir uşaqlarımızı könüllülər idarələrə təhkim olunurlar hər ixtisasa uyğun olaraq və biz könüllülükdə gömrük işinə daha yaxından tanış oluruq. Əməkdaşlar bizə daha yaxından işlə bağlı, gömrük işi ilə bağlı məlumatlar verir və öyrədirlər. Və biz çox xoşdur ki, biz Dövlət Gömrük Komitəsinin könüllüləriyik. Leyla xan, bəs bugün stendinizdə nələr var? Bugün stendimizdə Gömrük Komitəsinin könüllülüyü ilə bağlı məlumatlar var. Burada yəni bizim bu bukletlərimizdə könüllü gömrükçi səhifəsinə necə daxil olub və orada necə qeydiyyatdan keçmək barəsindədir məlumatlarımız və burada hansı saytdan daxil olunur, hansı saytdan qeydiyyatdan keçilir və burada mükafatlarımız var və biz Zəfər Liqası 2021-ci ilə Zəfər Liqasında kubokumuz da var. Fəaliyyətinizdə uğurlar arzulayıram. Çox təşəkkür edirəm. Hazırda könüllü dostların yanındayıq, Nərmin yanımızdadır. Nərmin, istərdik ki, bugünkü fəaliyyətinizlə bağlı danışasınız. Bugün Heydərəliyevin 100 ilinə həsr olunmuş Gənclər Festivalı təşkil olunub və biz də burada könüllü dost ailəsi olaraq öz stendimizi qurmuşuq. Burada könüllü dost proqramı maraqlanan bütün insanlara məlumatlar veririk, onları məlumatlandırırıq. Eyni zamanda oyunlarımız da var, suallar sayəsində qazanan insanlara müəyyən hədiyələrimiz də olur. Bu proqramın ümumi mahiyyəti isə gəncləri adaptasiya sürəsini artırmaqdır, onların motivasiyasını gücləndirməkdir. Biz buradan hamıya deyirik ki, siz də könüllü dost ailəsinə qoşularaq özünüzü gənc kimi hiss edə bilərsiniz, özünüzü daha yüksəklərə apara bilərsiniz. Hər şeyin bir başlanğıcı var, elə buradan başlaya bilərsiniz. Asan könüllüsü olmaq, ailə olmaqdır, bir yerdə olmaqdır və hər şeyin öhdəsindən bir yerdə gəlmək deməkdir. Asan Könüllülər Təşkilatı dekabr ayında yaranıb, 15 gəncin təşəbbüsü ilə 2013-cü ildə. Bəli, bugün də biz nümayiş elədiyimiz sərgi budur. Kitablar var, kabralar var, özəllərimizlə könüllərimiz hazırlayıb. Burada Mr. Asan var, bu kuklanı belə özəlimizlə hazırlamışıq. Burada təltifnamə, təşəkkürnamələr də görürüm. Bunlar nə ilə bağlıdır? Bunlar da bizim təşkilatın, Asan Könüllülər Təşkilatının aldığı təltifnamələr, təşəkkürnamələrdir. Böyük layihələrdə, tədbirlərdə aldığı. Təşəkkür edirik, sizə uğurlar arzulayıram. Təşəkkürlər. Teman, Azərbaycan Könüllü Təşkilatları İttifaqında könüllü olmaq sizə nə qazandırdı? Mənə ən birinci iş ortamında könüllü olaraq şəbəkələşməni, sosiallaşmanı və s. bu kimi müsbət xarakterlər, cəhətlər öyrətdi. Kollektivdə işləmək, könüllülərlə birlikdə fəaliyyət göstərmək, yeni dostlar, yeni mühit, yeni ətrafı formalaşmasında bilavasitə mənə köməkliyi elədi. Bəs bugünkü Gənclər Festivalında fəaliyyətiniz nədən ibarətdir? Biz Azərbaycan könüllü təşkilatları olaraq bu gün burada təmsil olunuruq. Hal-hazırda festivalda gördüyümüz bir çox təşkilatlar, daha dəqiq desək 24 könüllü təşkilatı bizim üzvümüzdür. Və stendinizdə nələr var? Stendimizdə bir çox hədiyələr vardır. Qələm, stikerlər, viktorin əsasında, sual-cavab əsasında könüllülərə, gənclərimizə verilir. ISEC təşkilatı tərəfindən burada Heydər Əliyevin 100 illiyi münasibəti ilə stendimiz açılıb və gənclər yaxınlaşır, maraqlanırlar. Qısaca deyim, ISEC 126 ölkədən çox fəaliyyət göstərir və 45 mindən çox üzv var. Bizim proyektlərin uzunluğu müddəti 6-78 həftə arasında dəyişir və 18-30 yaş arasındakı hər bir şəxs bizim proyektlərə müraciət edə bilər. Əlavə olaraq, könüllülük proyektinin sonunda siz BMT tərəfindən təsdiq olunmuş sertifikatla təmin olunursunuz. Bizdə demək olar ki, Gənclər Festivalı artıq ənənə halını alıb, hər il keçirilir. Bu il biz də öz təşkilatımız adından burada iştirak edirik. Öz təşkilatımız haqqında məlumat veririk. İdman könüllüləri və azarkeşləri daha çox ölkəmizdə keçirilən idman tədbirlərində, beynəlxalq yarışlarda könüllü fəaliyyəti göstərir. Bu haqda gələnlərə məlumat veririk. Üzv olmaq istəyənləri öz sıralarımıza qoşuruq, belə deyim.
burada gənc könüllülərin yanındayıq. Xanımlar istəyərdik ki, ümumi festivalla bağlı fikirlərinizi öyrənək. Bugünkü Gənclər Festivalında biz də gənc könüllü olaraq burada yer almışıq və bütün stendlərdə maraqlı özlərindən təqdim edirlər. Hətta gənc könüllü də özünü təqdim edir. Stendimizə yaxınlaşıb siz də suallara cavab verə bilərsiniz və gözəl hədiyyələrimizdən qazana bilərsiniz. Və ümumiyyətlə gənc könüllü olmaq istəyənlər necə müraciət edə bilərlər? Öncəliklə Instagram səhifəmizin biosunda qeydiyyat linki yerləşdirilmişdir və istəyən gənclərimiz orada məlumatları dolduraraq qeydiyyatdan keçə bilərlər. Həmçinin bizim müxtəlif tədbirlərimiz həyata keçirilir və bununla da onlar bu tədbirlərdə iştirak eləyərək daha da sosiallaşa bilərlər, dərslərdən əlavə vaxtlarını əyləncəli şəkildə keçirə bilərlər. Bundan əlavə olaraq Suraxanı Gənc Muzeyində bizim təcrübə proqramımız, 3 aylıq təcrübə proqramımız var ki, burada da özlərini sınaya bilərlər. Konqres mərkəzi könüllülərimiz də var, burada da fəaliyyətimiz var. Müxtəlif konsertlərdə dəstəkçi olaraq yardım göstəririk və müxtəlif tədbirlərdə, təlimlərdə həmçinin və bu da bizim həyatımızın həqiqətən də maraqlı keçməsinə yardım edir. Nə gözəl. Bəs ümumiyyətlə, bugün siz burada nələr sərgiləyirsiniz? Burada indiyə qədər gənc könüllülərin olduğu uğurlardan, məsələn, qazandığı medalları görə bilərik. Əlavə olaraq, yaxınlaşıb suala cavab verən şəxslərə hədiyyələr təqdim eləmişik ki, o hədiyyələrdən də müxtəlif, məsələn, gənc könüllülərə jurnallar olsun, bloklar olsun, müxtəlif hədiyyələr mövcuddur. Hazırda gördüyünüz kimi stend arxasında gənclərlə birlikdə oyunlar oynayırıq. Deməli, oyunumuzun əsas məqsədi belədir ki, 4 dəqiqə ərzində gənclər xəritəni qurmalıdırlar və qurduqları təqdirdə deməli, həm biz onlara İrəlinin dəftərini, həm də İrəlinin qutusunu veririk ki, bu da onlarda sadəcə qazanmaqdan da əlavə olaraq həm xəritəni vücud deyək ki, öyrənmələrinə səbəb olur, həm də eyni zamanda biz bəzən görə bilirik ki, oyunu uda bilsinlər deyə iki nəfər halbuki bir-birini tanımırlar, gəlirlər, qoşurlar, oyunu oynayırlar. Nəticə olaraq bunu görə bilirik ki, həm biz burada dost münasibətlər yaranır, həm də öyrənirlər. Qısa da belə deyə bilərik ki, həm öyrənərək, həm də əylənərək bir şeyləri öyrənməyə çalışırıq. Biz Turizm Könüllüləri Təşkilatı olaraq artıq 4 ildən çoxdur ki, fəaliyyət göstəririk. Və demək olar ki, bu təşkilat turizm sahəsi ilə bağlı insanlara daha çox belə biliklər və təcrübələr qazandırır. Mən özüm turizm sahəsi üzrə təhsil alıram və bu təşkilatda iştirak eləməyimə görə çox şadam. Biz hazırda turizm sahəsi ilə marağı olan gəncləri öz təşkilatımıza cəlb eləyərək onların bilik və təcrübələrini artırmağa cəhd edirik və bu yöndə məncə çox faydalı bir təşkilatdır ki, turizm sahəsinin inkişafına çox böyük dəstək olur. Festivalda iştirak eləməkdən, həmçinin miqrasiya könüllüsü ictimai birliyini təmsil eləməkdən böyük məmnunluq və fəxr hiss edirəm. Festivalın həyata keçirilməsinə Gənclər və İdman Nazirinə öz xüsusi təşəkkürümü bildirirəm. Həmçinin miqrasiya könüllüsü ictimai birliyinin sədrinə və rəhbərlik heyətinə də öz təşəkkürümü bildirirəm. Biz miqrasiya könüllüsü ictimai birliyi olaraq burada da fəaliyyətimiz ondan ibarətdir ki, gənclərin sosial siyasi inkişafına öz töhfəmizi veririk. Həmçinin biz 4 departament üzrə fəaliyyət göstəririk, yəni müxtəlif sahələrdə gənclərin iştirakını təmin edirik və fəaliyyətimizdən fəxr hiss duyuruq və çox məmnunuq ki, miqrasiya könüllüsü ictimai birliyində fəaliyyət göstəririk və öz fərqliliyimizi ortaya qoyuruq. Məlumat vermək istəyirəm sizə. Nayara özü Azərbaycan Respublikası Gənclər Təşkilatının Milli Şurasıdır. 1995-ci ildə öz fəaliyyətinə başlayıb da 11 təşkilatda, indi isə hal-hazırda 150 təşkilatı öz ətrafında birləşdirir. Nayaranın əsas məqsədi gənclərimizi həm xarici, həm də yerli platformada daim dəstəkləməkdir, onlara inkişafına kömək eləməkdir. Gənclər Festivalında deyə bilərəm ki, hal-hazırda bizim üçün çox maraqlıdır. Həm öz təşkilatımız, Milli Şuramız haqqında məlumatlar veririk gənclərə, həm də ki, belə deyək, çox yaxşı vaxt keçiririk. Onlar bura cavab, onlar suallara cavab verirlər, biz öz məlumatlarımızı veririk onlara. Gənclər olaraq, gənclər üçün belə bir şərait yaratdıq ki, onlar burada həm gəlib şahmat oyunu oynaya bilərlər, həm Xəmsə Milli İntellektual oyununa qoşula bilərlər və daha sonra oyundan sonra onlar əgər qalib gələrsə, biz onlara maraqlı hədiyyələr veririk. Mən gənclərə tövsiyə edərdim ki, bu cür yarışlarda, bu cür festivallarda mütləq şəkildə iştirak eləsinlər. Çünki bu yarışlar, bu festivallar onların sosiallaşmasına gətirib çıxardır. Təşəkkürlər. Yeah.
Gənclər, həmçinin bugün bu festivalda bizim iki doğmamız Əsmər və Fariz də buradadır. Sizi salamlayıram, necəsiniz? Salam, Ailə, çox sağ ol, yaxşı, sən necəsən? Hər vaxtınız xeyir, bütün gəncləri salamlayıram maqlarımıza. Əlayam, burada gənclərin qarşısında möhtəşəm enerji var, çox qəşəng konsert proqramı keçir. Gənclər festivalda belə də olmalıydı. Əlbəttə, yəni gənclərin qarşısında olmaq, bir gənc olaraq onların qarşısında çıxış eləmək və gənc istedadları görmək çox möhtəşəmdir. Özümü Branlıq Magin studiyasında hiss elədim. Dostlar, bugünlük bizdən bu qədər. Heydər Əliyevli çərçivəsində keçirilən müxtəlif konferanslardan və festivallardan sizə maraqlı anlara çatdırmağa çalışdıq. Gələn buraxılışlarda görüşənə dək.